Kuşsunun yoludu. 28 ildi bu yol işlenmeyip. Bu sadınlar taraftan kalkan yoldu. İşlenmeyip bu yol değil. Kuşsu sendi bu. Hep daha da çatmış. İşlenmeyip bu yol. Yol 28 ildi suadı olunmaz. Çünkü ermeniler de bu kentte meskunlaşmıyor. Kuşsunun birinci evi görkür. Burada yol burulacak sağa, kalkadık böyle yukarı. Ay söhbət, neyin sən təmasda əkib becərsən? Gəl kəndinə ək becər, gör kəndin nə gündədir. Təmasda yalandan əkirsən becərsən. Yasin, gəl buradakı uşaqları məktəbə apar. Kəndin uşaqlarını. Apar cinan məktəbə, gəti. Mağaralar da var ya, buram o iki dəmə var. Qoşa mağarayı bu. Pənah, gəl oradan aeroport mallarından vur burada. Eminlə aynı önünüzü saat. Kəndinizə gəlin, yəyə durun. Görün, nə gözəl kənddir. Hə, təmasda nə var? Nəpti söhbət, gəl burada əkinəm. Ək, bizər, bəhbəhli. Hə, niyədə görək qəbirsanlığı tapa bildik. Bir fatihə verir orada. Burada erməni zat olmayıb. Evlərinə tər 92-93-dən söküb dağıdıblar, elə də qalıb. Amma təzə mal izi var, qoy görək nədir o. Qadığı dük, mağaralar. Burada yaşayış məsiyyənləri olub. Ay, quşçu cəmatı. Gəlin. Nə gözəl kəndiniz var, kəndinizə yədirin. Ay söhbət, qəbirsanını axtarıram, Temri babanın qəbirini axtarıram. Temri baba, söhbətin Temri babasına bir fatihə vermək istəyirəm, o da tapamıram qəbirsanı. Nə var da? İtiyib, batıb. Bax, bu təzyiqin dərmanıdır. Yiyirsən. Aa, təzyiqin dərmanıdır. Bunun için bir şeydi. Ama it bunu da... Ay, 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 bu ne de? Yumuşak şeydi. Bir de. Bundan yediysem... 100 yıl yaşayarsam. Kutsullar kimi. Güzel bulaktı bu. Bu bulağın suyundan içen koca almır. Sən bax gör, sivirci əyağızı zadı var burada. Yoxdur, mən görmürəm. Burada olmuyor, ve erməni olmuyor, bax qardaş. Mən bu sudan bir içim bu. Qutçunun suyundan. Görmən sudu. Qəşən su deyil bu. Hə. Lal içsin, dil açılsın. Kör içsə... Gözü açılar. Kar işsə qulağı. Dular vad işsə ərə gedər. Bir sən nə sudur bu? Bu dərə kimi yerdir. Sakit dur. Burada təzə mal heyvan izi var. Bu boyda kənddə bir dənə qapı tapmışıq. Hə, indi o qapını qıraqdan iplə, məftirlə açacaq, görək nədir. Yəni, bu kənddə başqa elə bir şey, əlamət yoxdur. Qıraqdan qapını açdıq, məftirlə.
Keçə içinə baxaq burdan. Keçə yeri zadı olur. Söhbətin babasının evidir. Temir kişinin buyur. Yavaş. Yürək içəridə nə var? Erməni düşonkaları. Heç dəbdə yoxdur. Heç nəyi açıb eləm ha. Bir şey var. Bir şey var. Bir şey var. Heyvan zat saxlamasın, dərman zatdır. Çıxar, çıxar, çıxar. Amma peyniz o sveçdir burada. Bir dənə bir qaplı yer var idi. Onun da içində işinə yox. Getdik. Bak. Yox, yox, burada yaşayış dedim. Burada mal poxuz adı var, təzəyi. Amma nəsə də yaşayış dedim, evdir. Evlər. Öyə də iki mərtəbə olub evlər. Hə, uçub, dağılıb. Gör, neçə elin evidir. İki mərtəbə. Birinci mərtəbə, aşağısı ikinci mərtəbə. Bax, kimisə evin zaborudur. Bu da obus ev. Bütün evlər zaten uçuq, dağılıb, şiferi yox. Taxta deyilən bir şey yox, çürüyüb, neçə ildir. Yəni, burada erməni yaşamayıb. Qusus kəndində ümumiyyətlə erməni yaşamayıb. Hə, hə. Başqa kəndlərdə adda-budda gedib heyvanıza saxlayıblar, şeyiblər. Yox, o bir dənə nə isə elə belə. Harada? Gedək. Bu da nə isə ibadətgah kimi bir şeydir. Şam yeri zaddır. Burada qəbirsanlıq olur ki, qəbirsanlıqda 3 dənə, 4 dənə qəbir olur, 5 dənə olmayan. Burada 100 ildə işlərin ki, bir adam rəhmətə gedib, getməyib. Başlısınlar kimi deyir ki, gündə bir nəfər, 5 nəfər. Burada neçə ildə işlərin ki, filan kəs rəhmətə gedib. Bu, buranın havasında adam ölürdü, hamı 100 yaş. Nə? Kim desə ki, ay bizim ev, ay filan, hamısı eyni şeydir. Hamısı usulub, sökülüb, dağılıb. Elə bir şey yoxdur burada. Kənd deyirsə, bu da kənd. Ay pənaq, bu da kəndin. Gör nə qəşək kahadır. Mal heyvan. Qədim yaşayış məhsulun, indi mal heyvanıza saxlayıblar da sonradan. Ya klub olub, ya nə olub? Kəndin klubu zadı olub. Gör nə boyda evdir? Onun üstə kimi, çoxu iki mərtəbədir, altı ev elə bir ki, əldamı zadı olub. Nəmin, bəlkə də yaşayış yeri zadı olub. Buranın cəmatı sənətkar olub, elə yaxşı bənna zad, tikinti ilə çox. Baxan kimi bilir ki, mağar zad belə. Hə, tikinti ilə zaddan belə yaxşı görsən, zaburları zadı filanları elə göy daşdan zaddan istifadə ediblər. Arxitektur strayniyasından görünür ki, burada bir kənddə, dağ kəndlərində ustara olub. Burada inək var ya, haradasa. Sivecdir, buna bax. O inəyi t